Genetikanı dəyişməyin üsulları açıqlanıb, ömrünüzü 5 il uzada bilərsiniz. Sağlam həyat tərzi genetikanın təsirini 60%-dən çox bərpa eləyir və araşdırmalara görə ömrü daha da uzadır. Və yeni innovativ araşdırmaya görə ömrü 5 ilə qədər uzada bilir. Bəzi insanlar genetik olaraq daha qısa ömür sürməyə meyillidirlər. Həmçinin həyat tərzi faktorları, xüsusən də siqaret, alkoqol qəbulu, pəhriz və fiziki fəaliyyət uzun ömürlülüyə təsir edir. Yeni aparılan unikal tədqiqatın nəticələri göstərir ki, sağlam həyat tərzi genlərin ömrünü qısaldan təsiri 62% bərpa edir. Nəticələr BMJ Evidence Based Medicine jurnalında dərc edilib. Tədqiqat Böyük Britaniya Biobankından 353.742 nəfər arasında aparılıb. Çindəki Zhejiang Universiteti Tibb Fakültəsi və Edinburgh Universitetinin tədqiqatçıları da qeyri-sağlam həyat tərzi keçirən insanların genetik risklərdən asılı olmayaraq erkən ölüm şansının 78% artdığını sübut edib. Tədqiqatçıların sözlərinə görə bu araşdırma genetik faktorların təsirini azaltmaqla sağlam həyat tərzinin əsas rol oynadığını açıqlayır.